Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, bu gündə Azərbaycanın xeyirxalq qəhrəman oğullarının gözəl işlərini sizlərə tanış edəcəm. Bugünlərim, bugünkü işimiz demək olar ki, əvvəlki işlərdən çox olacaq, ona görə çox olacaq ki, bugünlərim biz İlhamə anamızın evinin tikinti materiallarını alacaq. Onun üçün də biz hal-hazırda bax burada Firdevsi qardaşlarında oturub bir stəkan çay içib və dərhal deməli bir kənd sakini qardaş kənd sakinini gözləyəcəyik. Yəni onun adına göndərilən pulları inşallah gedib çıxardacağıq. Firdevsi qardaş da bu gün bizə tikinti materiallarının alınmasına kömək edəcək. Əziz izləyicilər, bu gün demək olar ki, vəziyyət yaxşıdır. Yəni dünəndən bəri nə barədə, yəni Rusiyada yaşayan qardaşlarımız, həm Azərbaycanda yaşayan qardaşlarımız Emin qardaşın hamamı və ayaq yolusu üçün maddi dəstəklər olubdular. İnşallah videomuzun sonunda elan edəcəm. Deməli, Firdevsi qardaş, səhər-səhər izləyicilərimizə nə ilə sözüm var, buyura bilərsən. Ucadan ama zəhmət olmasa. Sağ olsunlar, Allah köməkləri olsun. Allah canları sağ eləsin. Çox sağ olun. Deməli, Firdevsi qardaş, bizim Rusiyada yaşayan Kürdəmirdən ana qardaşımız var. O qeyd etdi ki, Firdevsi qardaş mənə bir tük gərçin verə bilər, amma kişi kimi təmin söhbət edə bilər. Vermirəm. Hasan verə bilərsiniz. Salam, salam. Havox deyir. Biraz uzaqdan da Firdevsi. Havox deyir, mən gözüm istəyir. Göndərə də bilərəm, gəlin qardaşlar. Buradan biraz Rusiyaya göndərə bilərsiniz. Rusiyada. Rusiyada çox da görsənir, olsun, sağ verir. Nəsə, indi anar qardaşı alıqmışsan ki? Yox, yox, alıqmıram. Bax, anar qardaş. Havox gəlsə, gəlsin bir çıxı. Yəni, Firdevsi dediyi sözün üstündə duracaq, mən elə bilirəm. Düzdür, o vaxt 86-cı ildə mənə də söz vermişdi. Daha doğrusu, bizə söz vermişdi ki, ancaq hələ ki verə bilməyəm, yəqin ki verər. Hələ ki olsun. Sizinlə nə ki? 86? 35. 35? 35. Sən onu çıxılayın. Ustaz, səhər-səhər izləyicilərimizə bəlkə bir sözüm var, buyura bilərsən. Allah canından sağlasın, Allah qalanışdan buyurasın. Allah uzağın başlarını dövsün. Amin inşallah, amin inşallah. Deməli, qoy maşınımızı da çəkək. Deməli, dünən əziz izləyicilər, təxminən 2 gün bundan qabaq biz daşıyəsinə gedərkən qardaşımın maşınına getdik, Opel markalı maşından. Bizim bəzi izləyicilərimiz şərh bölümündə yazır ki, Xəyyam kişinin hesabına maşını da dəyişdin. Xeyirli olsun, nə bilim valla, maşınım hələ ki 07 markalı maşındır. Yəni dəyişməyə belə ehtiyac yoxdur. Yəni maşınım şükür Allaha əladır. Yəni, o fikrim yoxdur. Allah canınızı sağ eləsin, narahat olmayın. Hələ ki öz maşınım özümə bəs edir, başqa maşın almağa da ehtiyac yoxdur. Allah hər kəsin qazancını özünə qismət eləsin. Səhv deyirəm, Firdevsi qardaş. Öz maşını özünə bəsdir. Əlbəttə, Allah hər kəsin öz qazancını özünə qismət etsin. Kimisə qazancı, kimisə haqqını, kimisə yeyirsə o haramdır. Bir loğma yiyək, bir Allahın getirdiyi bir qisməti yiyək, bizə bəsdir. Yəni sözümün canı odur ki, əziz izləyicilər, bax, gördüyünüz kimi bəzi insanlar var, heç nədən nəsə yalanı yalan uydururlar. Yəni cəmi bir gün qardaşımın maşını ilə getmişəm dağa, yazırlar ki, Elşan maşının dəyişib. Nəysə, Allah elə o qardaşın ağzından eşitsin. Kaş deyil o qardaş deyən kim olardı. Yəni burada bir iyi bir şey yoxdur. Yəqin ki, maşını dəyişmək də bir necə deyək, pis işlər, pis əlamətlər. Təki Allah hamıya urza qismət eləsin, mən də onun içində. Yəni, burada elə bilirəm, pis nəsə yoxdur. Ancaq hal-hazırda, yəni öz maşınımdır, 07-dir. Yəni, şükür Allaha, maşınım da ki, əladır, maşınımdan da heç bir şikayətim yoxdur.
Danış da Firdevs'i, bir danış, ayrı vaxtı oxuyursan. Danış görə bil, niyə dayandı? Əlil işi boğazına. Əlil boğazına. Sənə danışmaq. Danış, desən maraqlı söhbətlər yiyirsən. Deməli, kameranı mən bu yana tutacağım, əziz izləyicilər. Görün kameradan kimi görürsünüz. Yəqin ki, izləyicilərimiz seçər. Əgər yaxşı düşsə. Gör, sənə nə səkən bunu? Necə yaxınlaşdırdın? Yaxınlaşma olur. Elə də sən elə onu. Görsənmir ki, düzəltdən ekranı. Keçir arxaya ekranı yaxınlaşdır. Yox, ehtiyac deyil. Bax, indi yaxşıdır. Ehtiyac deyil. Deməli, əziz izləyicilər, İlyas balamız deməli marketə alış-veriş eləməyə gəlmişdi. Çağırdıq İlyas balamız da bir stəkan çay içsin və bir gözəl mahnı oxusun, ondan sonra yoluna davam eləsin. İlyas, necəsən? Nə var, nə yox? Yaxşı. Nə var, təzə nə var? Mənim. Bir dur, ucadan bir də görüm. Mahnı bir də görək. Buraya qa, ayaq üstədənə. Oxu, görək nə mahnıdır. Aramın olsun ara. 50 belə tut hə. Aramın olsun ucadan ara. Aramın olsun. Osuzlara dürənə koparım sen. Osuzlara bürənə koparım sen. Erkin oyandı ədədin olsun. Gecə qaranlıq idi fikrim səni. Bir yarım qarandıq, əlimi axtarıram. Bir yarım qarandıq, qapını axtarıram. Bir qayandıq, həyatım o bərkana, qankar olsun. Hayat olsun bura, şata para olsun. Qarda olsun bura, aramın olsun. Anam mahnısını oxu, anama dəymə, ilahi. Anama dəymə ilahi, belini püçür, qəddin əymə ilahi. Anın nəfəsi sanki həzin küləydi, hər oğlada hər birinə gəyəydi. Qurban ol, anama dəymə ilahi, belini püçür, qəddin əymə ilahi. Əyağıma bir cadaş dəyməsin deyə, duəlliyəm marahat olan anamdı. Qurban ol, anama dəymə ilahi, belini püçür, qəddin əymə ilahi. Anam nəfəsi sanki həzin küləydi, hər avlada hər birinə gərəkdi. Əyağıma bir cətdaş dəyməsin deyə, dualiyəm marahat olan anamdır. Qurban ol, anama dəymə ilahi, belini püçür, qəddin əymə ilahi. Çox gözəl, bax bunu da ilə qoy cibinə, səhər-səhərdir. Oğlu, bir işin ətən nə bilirsən, bir dosya? Mən də. Ana həyat nə bilirsən? Eşinə yedin yadına sürdüm. Şiirdir də, nə ayıb dosya? Anan sana bir elə əziyyət çəkir, dənim bir elə əziyyətini çəkir, böyüdür deyə. Bilmirsən? Yox. Görsən, bir dosya, amma İlyas necə bilir? İlyas, başqa bir qollu. Sağ olun. Gedə bilərsən. Çay nə iş git? Ayvalı. İçmirsən çay? Oldu ya. Gördün bax buraları, tanıyırsan buraları? Bax ki, bax kəndimizdir, mağazindir, çayxanadır. Deməli, əziz izləyicilər, qoy görək İlyas nə qardı. İlyas, nə elədin şumatını? Sadə aynalı. Nə aldın? Bir tomatı qazandı, bir matı qazandı, pəmdur. Nədir? Bir matı da pəmdur. Pəmdur? Marujun almadın? Aldım. Baxım. Neçə nə? 5 nə. Hə, gözəl, gözəl. Və tanıdın buraları? Hə. Gözün gəlib rahat gedə biləcəksən? Hə. Hə, çox gözəl, çox gözəl. Bax, bura
Gəl özün arxayın al, bazarlığını git. Oldu? Başqa sözün qulluğu? Əhəsə. Əhəsə. Papağını niyə qoymamışsın? İstəyirdin. Papağını verin qardaşım. Qardaşına verdin? Niyə? Başqa niçə olur. Deyib, sənə alar qayırsın. Buyur ki, edə bilərsin, İlyas. Sağ ol, İlyas kişi. Kim gözlü işte? Ben gözlemem. Bunu alıp bu içime çıkıp gideceğim. Evet, kişi sen ya. Sabahın günü değil mi? Ne diye açıyor, iyi bir yok. Görsen, aziz ilerizde, vəziyet belədir. Bu qar qardaşın adına pul gələyəm, indi deyək ki, mənim adamı gəlir, mən pulumu götürəm, gedəm, kişimlə gücüm mən məşğul olam. Sağa deyən var idi, mənim adama pul göndər. Kişilər mənə yorulur, sağa yorulursa sağa yorulur yəni. Sənin adına gələr. Bu da bir həyatdır. Deməli, əziz izləyicilər, bugün biz bayaq videomuzun əvvəlində qeyd etmişdim ki, İlhamə ananın evinin tikintisi üçün, yəni damının vurulması üçün bugün biz tikinti materialı almalıydıq. Ancaq bir texniki problemə görə bugündən biz həmən tikinti materialını ala bilmədik. Texniki problem nədən ibarətdir? Bugün bildiyiniz kimi 3 nəfər şəxsin adına pul göndərilmişdi Rusiyadan. Yəni biz 3 nəfərin bugün banka aparıb həmən vəsaiti götürməliydik. Sadəcə olaraq bir nəfər şəxsin adına göndərilən məbləğ, yəni söhbət cəm məbləğdən gedir. Yəni bildiyiniz kimi bizə göndərilən Ziber bank kartı ilə göndərilən vəsaitlər cəmlənir bir nəfər şəxsə və həmən şəxsin köməkliyi ilə göndərilir bizim hesabımıza. Biz dünənlərim həmən vəsait bizim hesabımıza göndərilərkən həmən kodda yanlışlıq olduğu üçün, yox kodda yanlışlıq olduğu üçün biz bugün o həmən vəsaiti götürə bilmədik. Onun üçün də bu günlərim biz tikinti materialı ala bilmədik. Yəqin ki, bugün saat 5-ə qədər, daha doğrusu 5-in yarısına qədər əgər qardaş həmən kodu bərpa edə bilsə, biz bu günlərim gedib həmən vəsaiti çıxardacaq. Əgər tikinti materialları satılan bazar açıq olası olsa, bugün biz həmən tikinti materiallarını alacaq, sizlərin də iştirakı ilə, yəni çəkiliş ilə çəkəcəyik. Hansı toçqadan aldığımızı, nə qədər vəsait xərclədiyimizi inşallah özünüzdə görüb şahid olacaqsınız. Yox, əgər bugün alınmasa, sabah inşallah bu işi həyata keçirdəcəyik. Deməli, mən istərdim dünənlə bugün bizə göndərilən yardımlarla bağlı sizlərə məlumat verəm. Deməli, dünən bizim hesabımıza İlhamə ananın evinin tikintisi üçün bir nəfər şəxs 1000 rubl maddi dəstək olubdur. Rusiyanın Kazan şəhərindən əslən Gədəbəydən olan qardaşımız 1000 rubl göndərib. Allah qardaşın canı sağ etsin, ömrün uzun etsin. Və bildiyiniz kimi İlhamə ananın evinin tikintisi üçün əlimizdə 3864 manat pul var idi. Artıq həmən 3864 64 manatın üstünə bugün 26 manat gəldi, yəni 1000 rublu gəldi. Bu da etdi 3890 manat. Hal-hazırda İlhamə ananın evinin tikintisi üçün əlimizdə 3890 manat pul var. Və keçək, deməli, Rəsmiyyə xalanın inəyinin alınması üçün. Rəsmiyyə xalanın inəyinin alınması üçün dünən bizim hesabımıza Rusiyanın Rezan şəhərindən Əslan Kubadan olan qardaşımız 2000 rubl göndəribdi. Biz həmən 2000 rublu, yəni 52 manatı gəldik, 553 manatı daha doğrusu, gəldik 559 manat əlimizdə olan cəm məbləğin üstə. Bu da etdi 6612 manat. Hal-hazırda rəsmiyyə xalanın inəyinin alınması üçün əlimizdə 612 manat pul var. Və keçək, deməli, dünənlərim biz bildiyiniz kimi Bərdə rayonunun Mollallar kəndində Emin qardaşın həyətində olduq. Rusiyanın Sankt-Peterburq şəhərində yaşayan qardaşımızın göndərdiyi vəsaiti aparmışdıq Emin qardaşa təqdim etməyə və orada Emin qardaş Azərbaycanımızın xeyirxah qəhrəman oğullarına müraciət etdi.
hamamın və ayaq yolunun tikilməsi üçün. Və həmən sujet efirə getdikdən indiyənə qədər bizə deməli 6 nəfər şəxs maddi dəstək olubdu Emin qardaşın hamamının və ayaq yolunun tikintisi üçün. Mən deməli cəm şəkildə 14.500 rubl və 20 Azərbaycan manatı Emin qardaşın hamamının və ayaq yolunun tikintisi üçün qardaşlarımız bizə dəstək olubdular. Bu da cəm şəkildə edir 397 manat. Təkrar edirəm əziz izləyicilər. 14.500 rubl və üstə gələk 20 manat. Bu da cəm şəkildə 397 manat edir. Mən istərdim həmən 6 nəfər şəxsin kimlər olduğunu sizlərin də nəzərinizə çatdırım. Deməli, birinci şəxs Rusiyadan, Moskva şəhərindən, əslən Mingəçevirdən olan qardaşımız 1500 rubl göndərib. İkinci şəxs yenə Rusiyadan, Moskva şəhərindən, əslən Gədəbəy rayonunun Arıqdam kəndindən olan bir qardaşımız 500 rubl göndərib. Üçüncü şəxs yenə Moskva şəhərindən, Mitisi rayonundan bir qardaşımız göndəribdi. Mişit, yəni söhbü burada mən adları biraz əzizdəyizdə düzgün tənəffüs edə bilmirəm. Mitişin rayonundan qardaşımız 500 rubl göndəribdi. Və dördüncü şəxs Bakı şəhərindən adını çəkilməsini istəməyən qardaşımız 20 manat vəsait göndəribdi. Beşinci şəxs Rusiyanın Kamışan şəhərindən Salyan rayonundan olan adını çəkilməsini istəməyən qardaşımız 2000 rubl göndərib. Və sonuncu şəxs Rusiyanın Tümen şəhərindən əslən Gəncə şəhərində olan Elşən əmimiz 10.000 rubl Emin qardaşın hamamının və ayaq yolusunun tikintisi üçün maddi dəstək olubdur. Hal-hazırda, əziz izləyicilər, Emin qardaşın hamamının və ayaq yolusunun tikintisi üçün əlimizdə 397 manat pul var. İnşallah, Allahın köməkli ilə, sizlərin dəstəyi ilə Emin qardaşımızın da bu problemi, yəni hamam və ayaq yolu problemi həll olar. Və bir nəfər şəxs isə Qaryağdı kişinin Qazanağın oğlu, bildiyiniz kimi onun da adı Emindir. Yəni o Emin qardaşa ayda bir dəfə Bakı şəhərinə Kürdəxanı qəsəbəsində deməli müalicə alınması üçün 300 manat pula ehtiyacı olur. Daha doğrusu Məştağa, mən Kürdəxanı dedim, Məştağa da səhv etmirəmsə. Deməli, dünən Rusiyanın Tomski şəhərindən əslən Ağdaşdan olan Elnara bacımız 1000 rubl Emin qardaş üçün maddi dəstək olubdur. İnşallah sizlərin dəstəyinlə, əziz qardaşlar, Elşən qardaşımızın da müalicəsinə vəsait yığarıq. Elşən qardaşın da hal-hazırda böyrəkləri möhkəm ağrıyır. Birinci növbədə, yəni Elşən qardaşın böyrəyini əməliyyat edib, böyrəyində olan daşı inşallah biz həkimlərin köməyi ilə çıxardacaq və ondan sonra sizlərin maddi dəstəyi ilə Elşən qardaşın ayaqlarının əməliyyatı üçün bildiyiniz kimi dizlərinə platin qoyulmalıdır. Ümid edirəm ki, Azərbaycanın qəhrəman xeyirxalq insanları bu işi də həyata keçirdər. Və mən videomuzun sonunda bir elan etmək istəyirəm. Elanı sizlərin nəzərinə çatdırmaq istəyirəm. Deməli, bir nəfər şəxs, əziz qardaşlar, istəyir ki, mən YouTube vasitəsilə müraciət edəm. Deməli, qardaşımızın tələbi, müraciəti nədən ibarətdir? Qardaşımız istəyir ki, ucuz qiymətə, yəni işlənmiş kondisioner almaq istəyir. Qardaş bizə xahiş edib ki, efirdə səsləndirəsiniz. Əgər kimsə istəsə köhnə kondisionerini satsın, yəni söhbət işlək vəziyyətdə olan kondisionerdən gedir. Yəni, 80-lıq və 90-70-lik arası kondisionerdən gedir söhbət. Qardaş xahiş edib, əgər kim satası olsa, bizlə əlaqə saxlasın, həmən qardaş həmən kondisioneri alacaq inşallah. Əziz izləyicilər, bugünkü çəkilişimizi yekunlaşdırırıq. Havalar da möhkəm istəyir. Bugün bəlkə də hava proqnozuna baxmamışam. 50 dərəcəyə yaxın, yəni bayırda isti var, yəni çöldə dayanmaq qeyri-mümkündür. Onun üçün də biz əgər qeyd etdiyim kimi pulumuzu bərpa edə bilsək, axşam tərəfi gedib İlham bəy ananın evinin tikinti materiallarını alacaq. Hələlik olaraq sizlərdən ayrılıq.
Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını qorusun. Allah sizlərdən yar olsun, Allah həmişə dayağınız olsun, həmişə köməyiniz olsun, Allah həmişə ruzinizi bol etsin, sizlərə gözəl, sağlam ömür bəxş etsin, hər zaman başınız uca olsun, necə ki başınız ucadır. Allah saxlasın sizləri. Hazır biznes, taksi şirkəti satılır. Ulduz 7555. Şəhərimizin ən komfortlu taksisi olan Ulduz 7555 hal-hazırda Bakı və Sumqayıtda yüksək fəaliyyət göstərir. Yüksək sürücü bazası, güclü proqram təminatı ilə təmin olunmuşdur. Skat proqramı ilə işləyir. Ulduz 7555 Bakı kəndləri və qəsəbələrində yüksək reklamları ilə öz sözünü demişdir. Şirkətlə maraqlanan şəxslər bu nömrə ilə əlaqə saxlaya bilər. 070 215 4015.